PKK-dan, FETÖ və İŞİD-ə qədər bütün terrorçuların niyə üstümüzə hücuma keçdiyini bilirdik. Bunu Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğan Hakim Ədalət və İnkişaf Partiyasının qurulmasının 22 illiyi ilə bağlı video müraciətində bildirib. O, Türkiyənin həmin terror təşkilatlarının məqsədlərindən xəbərdar olduğunu da deyib. PKK-sından FETÖ-sünə və DEAŞ-a qədər bütün terror qrupları üzərimizə salınarkən Karşımızdaki alçak tuzağın amacını biliyorduk. Ülkemize siyasi olarak diş geçiremeyen, milletimizi birbirine düşüremeyen çevrelerin ekonomimiz üzerinden çevirdikleri oyunları da biliyorduk. Tüm bu imtihanları Allah'ın yardımı ve milletimizin birlik beraberliği sayesinde alnımızın akıyla geride bıraktık.